Allah Teala insanı nə üçün yaradıb? Subhanallah. Mən öz sözlərimi deməyəcəm. Allahın buyurduğunu yalnız deyəcəm ki, Allah Teala insanı yaradıb ona görə ki, insan ona səcdə edib Allah Teala Allah Teala'ya öz minnətdarlığını bildirsin. Allah Teala da buyurur ki, mən sizə yer üzünü Məscidül Haram, yəni yer üzünü bir ibadətgah elədim sizin üçün ki, siz mənə ibadət edəsiniz və mənim minnətdar edəsiniz.